Braziliya prezidenti Jair Bolsonaro ölkədə 343 insanın ölümünə səbəb olan koronavirusu dəyərsiz saymaqda davam edir. Braziliya prezidenti Jair Bolsonaro jurnalistlərə açıqlamasında bu virus yağış kimidir, bütün ölkəni 70% isladacaq. Yolxmuş insanlar toxunulmazlıq aldıqda ölkə azad olacaq deyə qeyd edib. Epidemiya səbəbilə sosial məsafə tədbirləri görən qubernatorlara və bələdiyyə başçılarına reaksiyasını təkrarlayan Bolsonaro, "Artıq mənim mövqeyimi bilirsiniz. Braziliya xalqı bu qərarları 2-3 ay ərzində qəbul edə bilməz, böyük bir işsizlik olacaq" deyə bildirib. Daha əvvəl yeni növ koronavirusa qarşı görülən tədbirləri yalan və aldatma olaraq xarakterizə edən Bolsonaro, koronavirusla bağlı şişirdilmiş tədbir müəyyənləşdirildiyini söyləyib. Bolsonaro keçən həftə sonu paytaxt Braziliyadakı bir ticarət mərkəzində olub və insanlarla şəkil çəkdirib. Qeyd edək ki, əhalisi 210 milyona yaxınlaşan Braziliyada 8249 adamda koronavirus aşkarlanıb.